Bir qorxumuz var. Başımız üstə olan sayə gedər, kölgə gedər. Aralıqdan yetim haqqında gələn ayə gedər. İndi siz harda yetim varsa ziyarət eləyin. Mürtəza məktəbinə eşq ilə xidmət eləyin. Açmayın süfrəvizi tox gəzən imkanlılara. Verin öz ruzuvuzu ac yaşayan canlılara. Tox olan, tox olan ət də yiyəndə yiyəcək minnətlə. Düz çörək versin ac insana, yiyər ləzzətlə. Xəstələr çoxdur, yetib dərdinə dərman eylə. Sənə ehsan olunandan ona ehsan. Belə bir söz eşitmişəm Həzrət Əlindən. Deyib, yetimlərə deyir ki, sizdən soruşsalar yetimsiz deməyin yetimi. Atavuz var, deyim var, əlidir bizim atamız. Bunu mən təzə oxumuşam, bu hədis. Qəmbər deyir, bilirsiniz neymirdi Həzrət Əli? Mən utanıram demək, amma əlinin şənini azaltmaz mı? İki əli iki ayaq üstündə uşaqları mindirirdi yetim uşaqları çiyninə. Dey, gördüm, qəribə səslər çıxardır. Dedim, sənin şənlüyə yaraşmaz. Dedim, nə şən? Görmürsən, qəmlidirlər. Mənim üçün lazım olan onları sevindirməkdir. Hansı şən? Bu şən nəyimə lazımdır? Əlinin mərhəmətini görən cəmiyyət, əgər ona aşıq olmadısa, özü də mehriban olmadısa, Hüseyn qatil olmalıdır.